əziz tamaşaçılarım. Bu gün mən sizə qarşıdan qış gəlir, soyuq qış gəlir. İndi də payızdır, çöldə bu dəqiqə yağış yağır möhkəm. Mən sizə hardasa bir dərmanı əvəz edəcək, qrip olanda istifadə edəcəyimiz bir mürəbbəni bişirmək istəyirəm. Bunlar nədən ibarətdir? Hardasa 100-150 qram zəncəfil soymuşuq, tərtəmiz qoymuşuq bura. 3 dənə limon, hardasa yarım kilo şəkər tozu və 150-200 qram da bizə su lazımdır. Biz indi nə edirik? Bu limonları və zəncəfili xırda-xırda doğruyuruq. Üç dənə limonumuzu belə xırda-xırda doğradıq. İndi bunu bir tökürük bir qabın içərisinə. Bunu da tökürük limonumuzun üstünə. Sonra bir dənə belə qazan götürürük. İndi sizdə nə var onu götürə bilərsiniz. Hardasa yarım kiloya qədər şəkər tozunu tökdük. Şəkər tozunu, çünki bilirsiniz də ki, zəncəfil çox acılı olur. Ona görə də ona şəkər tozu əlavə edirik. Və hardasa 150-200 qram da su əlavə edirik və bunu odun üzərinə qoyub şirə düzəldirik. Bunu belə tökdük, odun üzərinə qoyaq. Bu şəkər tozu burada həll olunsun. Necə ki, mürəbbə eləmirik, olcuq. Bunu gözləyək, bu ərisin, qaynasın. Şirəmiz qaynayır. İndi biz limonumuzla zəncəfilimizi ona əlavə edirik. Və görürsünüz, arada kəfi yığılır və bu kəfi də yığmaq lazımdır. Artıq hazırdır, gördüyünüz kimi. Bu düz 20 dəqiqə, 20 dəqiqə çox gür yox, orta odda elə bir ki, bunu bişirdim. Artıq hazırdır. Mürəbbəmiz hazırdır, gördüyünüz kimi. Qış aylarında, qrip olanda, soyuq dəyəndə bir qaşıq tökürük. Lap iki qaşıq olsun, tökürük. Və bir stəkan çaya içirik. Bununla da sizin boğaz ağrınız, qripiniz gedəcək. Nuş olsun, çalışın, xəstələnməyin.